Azyaşlılar kimi xüsusi diqqətə və qayğıya ehtiyacı olan yaşlılar da bayram sevincini yaşaya biliblər. Qocalar evində onlar üçün xüsusi bayram konserti təşkil olunub. Novruz bayramı münasibəti ilə yaşlı və qayğıya ehtiyacı olan insanlar bu dəfə də diqqətdən kənar qalmadı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşəbbüsü ilə müharibə və əmək əlillərinin bayramda tək qalmaması və günlərinin daha şən keçirilməsi üçün pansionatda tədbir təşkil olundu. Tədbirdə iştirak edən nazirlik nümayəndələri ilə yanaşı, müğənnilər də öz mahnı və rəqs hədiyyələri ilə pansionatın ağbirçək və ağsaqqallarını təbrik etdilər. Bayram günündə kimisi rəqs edir, əylənirdi, kimisi də qəmli gözlərlə fikrə dalaraq sanki yaxınlarının yolunu gözləyirdi. Amma buna baxmayaraq, yenə də bayramda qəm-kədəri özündən uzaq tutaraq şənlənməyə çalışırdılar. Bütün Azərbaycan xalqını, dünya azərbaycanlarını bu gün münasibəti ilə ürəkdən təbrik edirəm. Hamınıza can sağlığı, ailə saadəti, ən vacib ailə saadətidir. Müharibə və əmək əlilləri üçün nəzərdə tutulan pansionatın direktoru Qətibə Əsədova müxtəlif səbəblərdən burada qalan yaşlı və qayğıya ehtiyacı olan insanların hazırda maddi yardımdan çox mənəvi köməyə dəstək ehtiyacı olduqlarını bildirdi. Bugünkü sülhlər barışan gündür. Mən arz eləyərdim ki, onların oğlanları, qızları, gəlinləri Allah onlara insaf verib gəlib valideynləri ilə barışıb evlərinə aparsınlar. Onlara mən nə qədər yaxşı baxsam da, dövlətimiz nə qədər yaxşı baxsalar da, onlar öz evlərində olsalar, öz nəvələrinin yanında olsalar, öz oğullarının yeməyini yesələr ondan yaxşı olar. Nəinki belə kimsəsiz kimi baxılmasın onlara. Biz də bütün ağbirçək və ağsaqqallarımızı Novruz bayramı münasibəti ilə təbrik edirik.